bu ərazidə yox idi bu. Yəni bundan ötəri bir 10 kilometrlərə məsafə qət eləməli idi. Hardasa bir əlavə vəsait. Ondan sonra deyək onun maddiyyətinə və insanların cibinə zərər gəlirdi ki, bu maşın tut, get bir 10 kilometr kənardan bunlar ilə gəl. Ancaq bu ilə hazır səyyari xidmət kimi də göstəriləcək, yəni bu texnika vasitəsilə. Bu ərazidə yaşayan insanlara xidmət göstərəcək. Cəbrayılın Cocuq Mərcanlı kəndində istifadəyə verilən yem emalı müəssisəsi bölgədə heyvandarlığın inkişafını daha da sürətləndirəcək. Yeni müəssisə bölgədə məşğulluğun təmin olunmasında da önəmli rol oynayacaq. Biznes məqsədi ilə həyata keçirilən layihə ətraf bölgələr üçün də faydalı olacaq. Bu müəssisədə saatda gücü 2 ton olan ot doğrayan, yem üyüdən və toxum təmizləyən avadanlıqlar quraşdırılmışdır. Hesab edirəm ki, bu müəssisə həm bu bölgənin, həm də ətraf bölgələrin kənd təsərrüfatı ilə məşğul olan insanlarına xidmət göstərərək yaxşı nəticələr verəcəkdir. Nazir müavini biznes yönümlü layihələrin bundan sonra da davam ediləcəyini bildirdi. Nərimin İbrahimova, Mirəl Əkbər Hüseynov, Cəbrayıl.